90 FM səhifəsinə salamlayır bizi. Sevgilər, münasibətlə təbrik edirəm. Bizim daimi dinləyicimiz Dəyənən Sabir Ağayevin yazır ki, atası Sabir Məmmədovun 75 yaşı tamam olur. Allahdan Sabir bəyə can sağlığı, uzun ömür arzulayıram. Qoşuluram mən də bu təbrikə. 100 il ömür sizə arzulayıram Sabir bəy. Deyir, hər kim 100 il yaşamasa, günah onun özündədir. Osman Sarıbəli söyləyirdi və sizə də 100 il ömür arzulayıram. 100 il və 100% bir ömür arzulayıram. Ümid edirəm ki, bax, yaşadığınız və bu geridə qoyduğunuz illəri doğrudan da mənalı yaşamışsınız, gözəl yaşamışsınız və bundan sonraki illərinizi də, günlərinizi də mənalı yaşamanızı arzu edirəm. Sizə uzun ömür, can sağlığı arzu edirəm və ümumiyyətlə, hər bir yaşın öz gözəlliyi var, yəni uşaqlıq illərinin öz gözəlliyi var, yəni yeniyetməliyin öz illəri, gözəlliyi var, gəncliyin bir başqa zövqü var və qocalığın bir başqa, yəni hər birinizə, əziz dostlar, mənalı bir ömür, uzun bir ömür və qocalıq, yəni doğrudan da belə deyə də o qocalıq ömrünü, qocalıq dövrünü sizə arzulayıram. Yəni, hər birinizə o yaşa gəlib çatmağı diləyirəm, belə demək olarsa. Dəyanət bəyə də təşəkkürünü bildirir Aynur xanıma diqqətinə görə. Yazır ki, Allah həyatda olan bütün valideynləri övladlarının üzərindən əski etməsin. Mən də qoşuluram sizin arzu istəklərinizə. Dəyanət bəy, təşəkkürümü bildirirəm sizə və çox sağ olun söyləyirəm sizlərə. Təşəkkürümü bir daha çatdırıram. Məmmədova arzu yazır. Salamlayır. Harmoniya dinləyicilərinə salamlayıram. Bütün dinləyiciləri sevgilər günü münasibətlə təbrik edirəm. Xoşbəxt olasınız. Bütün arzularınıza çatasınız. Amin. Sizə uzun ömür, can sağlığı arzularım. Samir bəy, nə yaxşı ki varsınız, nə yaxşı ki harmoniya verilişi var. Sizin dilinizdən şeirlər eşitmək çox gözəldir. Səsinizə qüvvət, çox sağ olun. Aha, rüyadan düşürsən tez-tez yada mahnısını istəyir bizdən. Həmşəki kimi ürəyi də yalnız və yalnız harmoniya ilə dönür Arzu xanımın. Daimi dinləyiciniz, yeni günəşlidən Arzu. Sizdən üstəki səmənlidən yazıb yollamışsınız. Yazır ki, elə baxma, qadan alım. Hər baxanda könlüm olur dilim dilim. Necə baxım? Elə bax ki, mən də sənə baxa bilim. Bu mənim öz baxışımdır. Hardan alım təzə baxış? Düzü məndə can qalmamış. Onda baxma. Necə? Məyər bu mümkünmü? Gülüm, məndən nə tez bezdin? Əgər sənə baxmasaydım, sən də belə görünməzdin. Təşəkkürümü bildirirəm, Arzu xanım yollayıb və Mikail Müşfiqin yaradıcılığından da yollamışsınız. Təşəkkürümü bildirirəm. Yenə Məmmədova arzu yollayıb növbəti bir şeir. Sən onun eşqi ilə, məhəbbəti ilə vurmadın ömrünü başa ürəyim. Sevgi hədəfinə nişan alanda dəydim oxlarındaşa ürəyim. Sevgi dəryasında ruhum bir ada, fırtınam ziyada, dalğam ziyada. O illər gözəli düşəndə yada az qalır xəyalım şaşa ürəyim. Sən canı canandan ayrı tutmadın. Odur ki, vəfasız deyildir adın. O səni unutdu, sən unutmadın. Yaşa məhəbbətim, yaşa ürəyim. Ağa Emir ağa salamlayır bizi. Axşamınız xeyir olsun, təşəkkürüm bildirirəm, çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm xoş sözləriniz üçün, Mirala qardaşımız. Təşəkkürümü çatdırıram sizə, nə yaxşı ki varsınız.
Dayanət Sabir Ağayev, bəli, özünüz də qeyd etmişsiniz, atanızın Sabir Ağa Məmmədovun doğum günüdür. Bugünkü gün 75 yaşı tamam olur. Ona can sağlığı, uzun ömür, xoşbəxt, sağlam, gülərüz, enerjili həyat arzu edirəm. Həmişə ailəmizdə öz böyük diqqət və qayğısı ilə bizim həyatımızı da xoşbəxt etsin. Amin. Mən də qoşuluram və hər bir övlada, hər bir ailəyə, bax bunu mən arzu edirəm. Heç bir ev, heç bir ocaq ağsaqqalsız, ağbircəksiz olmasın. Amin. Royal Cümşüdlü salamlayır bizi. İnşallah ki, sizin də istəyinizi yaxın dəqiqələrdə nəzərə alarıq. Elman İmanov da yazır bizə. Bu 14 fevral sevgililər günündə sizləri təbrik edirəm, hər zaman belə sevib seviləsiniz. Mənim sevgilim təbrik edənim də olmasa, mən hər birinizə çox istəyirəm, nə yaxşı ki, varsınız. Təşəkkürümü bildirirəm. Ağay Mir ağa yazır ki, bugün sizin şeirlərinizlə yuxuya gedəcəm. Rəvanə Şükürova, axşamınız xeyir, Samir bəy, bütün dinləyicilərdə salamlayıram, hər kəsə sonsuz sağ sevgi arzulayıram. Güldən Qarabəcəydən sürün yorumanızını səsləndirə bilsəz, çox sevinirəm. Ay, nə gözəl, Güldən Qarabəcək.